təhsil almaq hər kəsin hüququdur. Ancaq cəmiyyətimizdə elə təbəqə insanlar var ki, onlar üçün bu hüququ gerçəkləşdirmək nisbətən çətin olur. Buna misal olaraq, əqli və fiziki qüsurlu uşaqları göstərmək olar. Buna baxmayaraq, onların da təhsil alması üçün ölkəmizdə lazımi şərait yaradılıb. Beynəlxalq Əlillər Cəmiyyəti İctimai Birliyi və Təhsil Nazirliyi, əlilliyi olan uşaqların cəmiyyətə inteqrasiyası, onların müvafiq məktəb və siniflərdə evdə fərdi təhsil almasına kömək məqsədi ilə xüsusi layihələr həyata keçirir. Ölkəmizin bir çox rayonlarında olduğu kimi Şəkidə də fiziki qüsurlu uşaqların təhsilə cəlb edilməsi prosesi daha da gücləndirilib. 2014-2015-ci tədris ilində xüsusi təhsilə Şəki şəhər üzrə 109 nəfər şagird cəlb edilmişdi. Həmin uşaqlar talasemiyalı, uşaq seriblar iflici, bir zehni cəhətdən zəyib olan uşaqlardır. Bu uşaqlarla xüsusi cədvəl üzrə dərslər keçirilir. Eşitmə, danışma və görmə qüsurlu uşaqların təhsil almasına gəlincə, bu sahədə müəyyən problemlər var. Bu cür uşaqlar üçün Şəkidə məktəb olmadığından, onlar paytaxtda fəaliyyət göstərən xüsusi təhsil müəssisələrinə istiqamətləndirilirlər. Təbii ki, bu təhsildən maddi imkanı olanlar yararlana bilir. Zehni cəhətdən zəif olan uşaqlar isə Şəkidə yerləşən internat məktəbində təhsil alırlar. Onların dərs proqramına gəldikdə, dərs yükü məktəbdə tədris alan şagirdlərin dərs yükündən təqribən 2 dəfədən aşağıdır. Onlara həftədə deməli 4 gün yaxud 5 gün gündə 2 saatdan artıq olmayaraq müəllimlər tərəfindən dərslər tədris edilir. Dərslər ümumi təhsil məktəblərində tədris olunan fənlər üzrə qısaldılmış proqramla keçirilir. 7 yaşını bitirmiş fiziki və ya zehni qüsurları olan hər bir uşaq fərdi təhsilə cəlb edilməlidir. Əlbəttə ki, bu məsələyə yalnız dövlət qurumları deyil, valideynlər də səy göstərməlidir.